Kanaldasınız. Hazırda biz Təzə Pir Məscidindəyik. Əməkdar incəsənət xadimi Ruhəngiz Qasımova ilə vida mərasimi keçirilir. Mərhum sənətkar son mənzilə yola salınır. Qeyd edim ki, hazırda vida mərasimində onun yaxınları, sevənləri, qohumları və mədəniyyət və incəsənət xadimləri iştirak edir. Həmçinin rəsmilər də onun vida mərasimində iştirak edir. Qeyd edim ki, Ruhəngiz Qasımova Hong Kongda qızının ailəsinin yanında yaşayırdı və o böyrək çatışmazlığından, xəstəliyindən əziyyət çəkirdi. Buna görə də o xəstəxanaya yerləşdirilmişdi və o deməli oktyabr ayının 9-unda 82 yaşında böyrək çatışmazlığından vəfat etdi və onun nəşi oktyabrın 11-ində, yəni dünən Hong Kongdan Bakıya gətirildi. Hazırda onunla hatırladım ki Təzə Pir Məscidində vida mərasimi keçirilir və buradan gediləcək Yasamal qəbristanlığına mərhumun dəfn mərasimi üçün. Biz oradan da sizə məlumatları çatdırmağa çalışacağıq. Realı izləməyə davam edin.